Mənim sizdən xoşum gəlir. Leyla ilə də elə sənə görə mən sevgili olmuşdum. Salam. Salam, buyurun. Əgər Padriqovun sevgilisini yığıb desəz ki, mənim səndən xoşum gəlir və ya Padriqovun sevgisinə girişsəz, məndən iPhone 15 Pro Max qazanasınız. Razısınız? Dəqiq. 100%. Olar. Bəs məni tanıyırsınız? Tanıyıram Kera. Əsas məsələ məni takib edirsiniz siz. Yox, hələ ki izləmirəm. Əgər məni takib eləsəydin, məndən iPhone 15-dən əlavə bir dənə 100 dollar qazanacaqdın. Eləyək də. Bundan sonra takib alarsan? Bəli. Uşaqlar istə məni takib alın. Hər an sizin də qarşınıza çıxa bilərəm. Göstərək. Razısınız? Yaxşı, başlayaq. Alo. Salam. Alo. Salam. Necəsiz? Sağ olun. Kim idi? Tanışlıq verim. Rəfiqəmin sevgilisi keçən dəfə çay yerində oturmuşduq bir yerdə. Aa, Leyla ilə gələn xanım. Bəli, bəli, bəli. Sizə bir söz deyə bilərəm. Mənim sizdən xoşum gəlir. Aha. İstərdim tanış olaq, oturaq. Əslində mən də sən bunu demək istəyirdim. Amma prosta Leyla ilə də elə sənə görə mən sevgili olmuşdum. Konum atsam gələrsən? İndi biraz şəhərdən kənardayam, o indi at konum baxım görüm məsafə nə qədər göstərir, yaxınlaşıram. Yaxşı. Oldu. Atıram konum. Yaxşı.